Bu kadrlara diqqətlə baxın. Ölümlərindən qısa müddət əvvəl çəkilib bu kadrlar. Hər ikisi xoşbəxtdilər. İlham da, Fərizə də ölümün soyuq nəfəsindən, amansız pəncəsindən xəbərsizdilər hələ. Həmin gün İlhamla Fərizə çox xoşbəxt idi. İlham ölümündən 3 gün əvvəl aldığı və yenicə köçdüyü evinə sığmırdı. Çünki yeni ev almasını qeyd etmək üçün ən yaxın qohumları ilk dəfə onlara qonaq gəlmişdi. Bütün yeni evlilər, üstəlik təzə mənzil alanlar kimi o da olduqca xoşbəxt idi. Bu evin içərisində onlar öz fantaziyalarına uyğun nə qədər dəyişikliklər edəcəkdi. Ona bu evdə 100 belə qonaqlıqlar keçirməyi arzuladılar bəlkə. İlham nələr planlaşdırırdı o gecə, kim bilir?